Salam əziz şagirdlər, 6-cı sinif riyaziyyat dərsliyindən açırsınız səhifə 194-ü və qaldığımız yerdən davam edirik. Harada qalmışdıq? Deməli biz 6-cı sinifdə keçirilən mövzuların ümumi təkrar olunması məqsədi ilə kitabın sonundakı təkrar çalışmaları işlədik. Harada qalmışdıq? Çalışma nömrə 99-da. Başlayaq 99-dan yazmağa. Deməli, oxuyuram uşaqlar. İki zər atın və yuxarı üzə düşən xallar cəmini qeyd edin. Sınaqları o qədər aparın ki, düşən xallar cəminin 6 olma hadisəsi 20 dəfə təkrarlansın. Bu zaman neçə dəfə düşən xallar cəmi 3 olmuşdur? Hansı hadisə daha çox təkrarlanar? Düşən xallar cəmi 2 yoxsa 6 olma hadisəsi? Alınmış nəticəni izah edin. Deməli uşaqlar, evdə 2 dənə baxın belə zər götürürsüz. Sonra onu, deməli, ikisini də atırsınız. Düşən xallar cəminin 6 olma hadisəsi 20 dəfə təkrarlansın. Deməli, əvvəlcə biz baxaq görə düşən xallar cəminin 6 olma hadisəsi hansı hadisələrdir? Deməli, ümumi biz bilirik ki, 2 dənə zər atılarsa mümkün halların ümumi yazmayayım, mümkün hallar yazım. Deməli, mümkün halların sayı neçədir? 36 mümkün hal var. Deməli, 2 zər atılarkən 36 mümkün hal var. Bəs düşən xallar cəminin 6 olmaq hadisəsi hansı hadisələrdir? Baxıram. Deməli, 1, 5. 1 və 5 düşərsə, baxın, 1 üstə gəlsin, 5, 6 eləyir. 1, 5 halında düşən xallar cəmi 6-dır. Daha sonra 2 ilə 4 düşərsə, sonra 3 ilə 3 düşərsə, 4 ilə 2 düşərsə, bir də uşaqlar 5 ilə 1 düşərsə. 6 ilə düşən hallar, məsələn, 6 ilə 2 olsa, 3 olsa, ən az 6 ilə 1 ola bilər. Bunun da xallar cəmi 7-dir. Deməli, 6 ilə heç bir zəri götürmürük. Deməli, düşən xallar cəminin 6 olma hadisəsi üçün əlverişli hallar sayı neçədir? 1, 2, 3, 4, 5. 5 əlverişli hal var. 5 əlverişli hal var. Deməli, 2 zəri atırsınız. Evdə nə edirsiniz? 2 zəri atırsınız. Atan zaman yuxarı üzə düşən xalları qeyd edirsiniz. Məsələn, düşüb 3, 5. Bunu qeyd elədiniz. Sonra, ikinci dəfə atırsınız. Nə düşdü? Yazırsınız. Üçüncü dəfə atırsınız. Nə düşdü? Yazırsınız. Amma uşaqlar, tutaq ki, əgər 1 və 5 düşübsə, bir kənarda qeyd edirsiniz, 1 yazırsınız. Yəni 1 və 5-dən düşən xallar cəminin 6 olma hadisəsi düşüb. Bu zaman bunu kənarda qeyd edirsiniz, 1. Sonra yenə atırsınız, nə düşdü yazırsınız, nə düşdü yazırsınız bu şəkildə. Məsələn, 2, 4 çıxdı. 2, 4 çıxıbsa xallar cəmi nədir? 6. Yenə kənarda bir dənə belə işarə qoyun ya da belə bir işarə qoyun. Yəni bir dəfə çıxıb, 2 dəfə çıxıb belə işarələrlə. Ya da sizə necə rahatdırsa və yaxud da 2 yazın. Necə rahatdırsa elə. Elə eləyəcəksiniz ki, baxın, 1-5 düşəndə düşən xallar cəmi 6 oldu. 2-4 düşəndə düşən xallar cəmi 6 oldu. Düşən xalları yazırsınız və oradan düşən xallar cəmi 6 olan halları hamısını bir-bir qeyd edirsiniz. 20 dəfə təkrarlandısa o düşən xallar cəminin 6 olma hadisəsi, o zaman dayanırsınız. Və deyir ki, bu zaman düşən xallar cəmi neçə dəfə 3 olmuşdur? Axı, siz hamısını qeyd eləmişsiniz. Qeyd elədiklərinizin içərisindən nəyi də tapırsınız? Tapırsınız düşən xallar cəminin 3 olma hadisəsini. Məsələn, hansılardır bunlar? Bunlar 1 və 2-dir. Sonra 2 və 1-dir. 3 ilə heç biri ola bilməz, 4 ilə, 5 ilə, 6 ilə də ola bilməz, çox olur. Deməli, düşən xallar cəminin bu 6 üçün idi. Düşən xallar cəminin 3 olması üçün də 2 əlverişli hal var. Bu onu demək istəyir ki, düşən xallar cəmi üçün 3 əlverişli hal var. Düşən xallar cəmi üçün xallar cəminin 6 olması üçün 5 əlverişli hal var.
Düşen hallar cəminin 6 olması için 5, 3 olması için 2 elverişli hal var. Yəni 6 olma hadisəsinin elverişli hallar sayı 3 olma hadisəsinin elverişli hallar sayından çox olduğuna görə düşen hallar cəminin 6 olma hadisəsi düşen hallar cəminin 3 olma hadisəsinə nəzərən çox ehtimallı hadisədir. Bu daha çox düşməlidir buna nəzərən. O onu deyir. Hansı hadisə deyir daha çox təkrarlandı? Düşən xallar cəmi 2 yoxsa 6? Yəqin burada 3-ü demək istəyib. Yəni düşən xallar cəmi 3 çox düşüb yoxsa 6? Çünki bayaqdan 3-dən danışır. Deyir ki, düşən xallar cəmi neçə dəfə 3 olmuşdu? Yəni 3 cəmin 3 və 6 olma hallarını biz araşdırmışıq. Yəqin burada 3-ü demək istəyir. Amma 2-ni də demək istəyirsə, gəlin onu da baxaq. Görək düşən xallar cəminin 2 olma hadisəsi çox olar, yoxsa 6 olma hadisəsi çox olar. Gəlin bunu silim. İndi də keçək düşən hallar cəminin 6 olma, daha doğrusu 2 olma hadisəsi üçün əlverişli hallara baxaq. Deməli, düşən hallar cəmi nə zaman 2 olar? 1 ilə 1 düşsə, elə bu qədər, elə 1 ilə 1 düşsə, ondan başqa yoxdur. Deməli, bu 6 üçün idi. Dedik ki, 3 üçün hansılardır? 2 dənədir. 1, 2 və 2, 1. Bəs düşən xallar cəminin 2 olması hansıdır? 1 dənə 1 ilə 1. Deməli, düşən xallar cəminin 6 olma hadisəsi üçün 5 əlverişli hal var. Düşən xallar cəminin 2 olma hadisəsi üçün də 2, 1 əlverişli hal var. 1 əlverişli hal var. Ona görə də düşən xallar cəminin 6 olma hadisəsi düşən xallar cəminin 2 olma hadisəsinə nəzərən çox olduğuna görə, yəni əlverişli halların sayı çox olduğuna görə 6-nın düşməsi, cəmin 6 düşməsi, cəmin 2 düşməsinə nəzərən çox ehtimallıdır. Yəni o daha çox təkrarlanacaq. Siz də özünüz üçün aparacağınız sınaqda bunları müşahidə edəcəksiniz. İndi keçək növbəti çalışma nömrə 100-ə. Bunları silim, keçək 100-ü yazaq. Aha. Çalışma nömrə 100. Oxuyuram. Oxuyuram. Zəri bir dəfə atdılar. Yuxarı üzə düşən xalın 3-dən böyük olması hadisəsi üçün əlverişli hallar sayı neçədir? Zəri uşaqlar bir dəfə atıblar. Baxın, bu zərdir. Zəri bir dəfə atıblar. Zəri bir dəfə atanda yuxarı üzə düşən xallar üçün mümkün hallar hansılar idi? 1 düşə bilər, 2 düşə bilər, 3 düşə bilər, 4 düşə bilər, 5 və 6 düşə bilər. Neçə mümkün hal var? 6 mümkün hal var. Bəs yuxarı üzə düşən xalın 3-dən böyük olması üçün neçə hal var? Baxın, 3-dən böyük hansılardır? 1 3-dən böyük deyil, 2 3-dən böyük deyil, 3 3-dən böyük deyil. Hansılardır? 4 3-dən böyükdür, 5 3-dən böyükdür və 6 3-dən böyükdür. Neçə əlverişli hal oldu? 3 əlverişli hal oldu. Deməli, 6 mümkün haldan yuxarı üzə düşən xalın 3-dən böyük olma hadisəsi üçün 3 dənə əlverişli hal var. Elə bizdən, aha, əlverişli halların sayını soruşurdu 3 dənə. Keçək növbəti çalışma nömrə 101-ə. Deməli, 100 yazdıq, 101 yazıram. Kostyumun qiyməti 180 manat idi. Onun qiymətini əvvəlcə 20% artırdılar, sonra isə 10% azaltdılar. Kostyumun qiyməti neçə manat oldu? Deməli, uşaqlar, kostyumun qiyməti neçə manat idi? 180 manatdır kostyumun qiyməti. 180 manatdır. Kostyumun qiymətini 20% artırıblar. Uşaqlar, bunu biz belə də tapa bilərik. 180 manatın əvvəlcə 20%-ni tapa bilərik. Görək ki, 20%-ni artırıblar deyirlər ha. Bəs bu 20% neçə manatdır? Neçə manat artırıblar? Onun 20%-ni taparam. Cavab eləyər 36 və deyərəm ki, kostyumun qiymətini 36 manat artırdılar. Neçə oldu? 180 üstə gəlinsin 36, yəni 116 manat oldu. Bunu belə də deyə bilərəm. Amma daha rahat yolu hansıdır? Amma daha rahat yolu bir cədəgə bu 216-dır.
216 manat oldu. Ama daha rahat yolu hansıdır? Daha rahat yolu oldu ki, kostyumun kıymeti 180 manat idi. Bu 100 faizdi, düzdü. Bu 100 faizdi. 20 faiz deyir. Aha, 20 faiz artırıblarsa neçə faiz olur? Əvvəlcə 100 faiz idi, sonra oldu 120 faiz. Neçə faiz artdı? 120 faiz artdı. Deməli 120 faizə nə qədərdir onu taparam və buradan həll eləyərəm. 102 çarpaz vururam. 102 bərabərdir. 180 vurulsun 120. X bərabərdir. 180 vur. Hə, 120 vurulsun 180. Fərqi yoxdur. Bölünsün 100 bu şəkildə. Bu şəkildə də eləyə bilərəm. Və yaxud da bunu şifahi şəkildə də yadınızda saxlaya bilərsiniz. 180-in 20% artırıblarsa, onu avtomatik olaraq 120%-ni tapırıq. Yəni vururuq 100-də 120-yə. Bu şəkildə. Gəlin bunları silim, hesablayaq. Deməli 180-in 20% artırıblarsa neçə manat olub? Onu necə taparıq? 180-i vurarıq 20%-yə. Görüm, əvvəlcə onun axı 20%-ni artırıblar. Görüm, əvvəlcə nə qədər artırdılar? Neçə manat oldu yəni? Deməli, bu sıfırlar gedir. Qaldı 18 vurulsun. 12 cavab eləyəcək 216. Deməli, kostyumun qiyməti 20% artarsa olacaq 216 manat. Sonra yox, mən yenə keçdim digərinə. Deməli, uşaqlar, davamını oxuyuram. Sonra isə 10% azaltdılar. Deməli, onun qiymətini əvvəlcə 20% artırdılar. Artırdıq 216 elədi. Sonra isə 216-nın 10%-ni azaltdılar. 216 manat olmuşdu. Sonra isə 216-nın 10%-ni azaldıblar. Əvvəlcə 100% idi. Sonra 10% azaltdılar. Neçə faiz oldu? 90% oldu. Mən nə edəcəm? 216-nın 90%-ni tapacağım. 216-nın 90%-ni tapıram. Deməli, bu eləyəcək 194,4. Deməli, kostyumun qiyməti neçə manat oldu? 194,4 manat oldu. Deməli, uşaqlar, ümumiləşdirmə aparıram. Kostyumun qiyməti 180 manat idi. Onun qiymətini 20% artırdılar. Əvvəlcə 100% idi, sonra artırdılar 20% oldu 120. Biz nə edirik? Kostyumun qiymətinin 120%-ni tapdıq. Yəni 180-i vurduq 100-də 120-yə. Yeni qiyməti tapdıq. Sonra yeni qiymətin 10% azaldıblar. Yeni qiymət 100% idi, onu 10% azaltdılar, oldular 90%. Sonra da 216-nın 90%-ni tapdıq və ümumi cavabı tapdıq ki, axırda qiymət neçə manat olub? Və tapdıq ki, axırdakı qiymət 194,4 manat olub. İndi keçək 102-ni yazaq. Aha, çalışma nömrə 102. Oxuyuram. Hər hansı bir ədədə onun 10%-ni əlavə etdilər. Sonra cəmin 10%-ni çıxdılar və 990 aldılar. Əvvəlki ədədi təyin edin. Hər hansı bir ədəddir. Hər hansı naməlumdur, bilmirik. Biz onu təyin etməliyik. Ədədə deyək x-dır. Bu ədəd x-dır. Əvvəlcə ədədə onun 10%-ni əlavə etdilər. Baxın, ədədin üzərinə nə gəliblər? Bu x-in 10%-i. X-in 10% nədir? Vururam 10%-a. Cavab nə eləyəcək? 0,1 x. X-in 10%-i 0,1 x eləyəcək. Deməli, üzərinə gəlirəm onun 10%-ini. Buradan yazıram x-in 10% nə qədərdir? 0,1 x-dir. Deməli, üzərinə gəlirəm
10 faizi, yani 0 tam onda 1 x'ı. Geldim. Davamını oxuyuram. 102'ni yazırdım. Aha, davamını oxuyuram. Sonra cəmin, cəm nədir? X üstə gəlsin 0 tam onda 1 x. Gəlin cəmi yazaq. Cəm nədir? Bir dənə x'in üzərinə 0 onda 1 x gəlinə nə eləyəcək? Baxın, burada 1 x-dir. 1-in üzərinə 0 onda 1 gəlinə nə eləyəcək? 1 tam onda 1 və x. Yanında da x var. Deməli, sonra cəmin, yəni 1 tam onda 1 x'in 10 faizini çıxdılar. 10 faizini çıxdılar. Sonra isə cəmin 10 faizini çıxdılar. Yəni, baxın, bunun üzərinə bunu gəliblər. Cavab nə eləyib? Bu. Yəni, 1 tam onda 1 x eləyib. Sonra isə bu 1 tam onda 1 x'dan çıxıblar. Həmin bu cəmin, yəni 1 tam onda 1 x'in 10 faizini. 10 faizini. Yəni vurur, bunun 10 faizini tapanda bölüb 100'ə vururuq ona. Deməli, alıblar neçə? Alıblar 990. Bərabər eləyirəm 990'a. İndi gəlin bunu sadələşdirək. 1 tam onda 1 x çıxılsın. 1 tam onda 1'i 10'a böləndə vergül bir dənə sola gedəcək. Cavab eləyəcək 0 tam %11 x bərabərdir 990. İndi bunu hesablayaq. Hesablayanda eləyəcək 0 tam %99 x bərabərdir 990'a. X bərabərdir 990 bölünsün 0 tam %99. X də bərabərdir neçə eləyəcək? 9'lar gedir. Aha, 1000. Cavab eləyəcək 1000. Deməli, ədəd hansı imiş? Əvvəlki ədəd neçə imiş? 1000 imiş. Deməli, 102 bu qədər, keçək 103-ü yazaq. Lövhəni təmizləyim və keçək 103-ə. Aha, çalışma nömrə 103. Oxuyuram. Bitki mənşəli yeyinti məhsulları bişəndə kütləsinin 20% itir. 2 kilogram bitki məhsulu bişəndə məhsul neçə kilogram azalar? Deməli, bitki mənşəli uşaqlar yeyinti məhsuludur. Onun deyir, bişəndə kütləsinin 20% itir. Neçəsə kilogramdır da, bu kütləsi neçə kilogramdırsa, onun 20% də neçəsə kilogramdır, itir. 2 kilogram bitki məhsulu bişəndə məhsul neçə kilogram azalar? Deməli, bitki məhsulu neçə kilogramdır? Bitki məhsulu 2 kilogramdır. 2 kilogramdır. Və biz bilirik ki, o bişəndə, bizdən axı soruşur, bişəndə neçə kilogram azalar məhsul? Biz bilirik ki, bişəndə 20% gedir. Gəlin, tapaq görək. Bunun 20% nə qədərdir? Nə qədər itir? Gəlin tapaq. 2 kilogramın 20%-ni tapıram. Nə edirəm? Vururam %20-yə. 0,4 kilogram. Deməli, əslində burada 0,4 kilogram imiş. Deməli, bitki məhsulu bişəndə 0,4 kilogramı itir. Söhbət 2 kilograma uyğun bitki məhsulundan gedir. Yəni, 2 kilogram bitki məhsulu bişirsə, onun 0,4 kilogramı itəcək, gedəcək. Nə qədər qalacaq? 2-dən çıxaram 0 tam onda 4-ü, cavab eləyər 1 tam onda 6 kilogram qalacaq. Bu isə itəndir. Azalandı. Nə qədər azalıbsa odur. Sualda nə soruşur? Sualda soruşur ki, 2 kilogram bitki məhsulu bişəndə məhsul neçə kilogram azalar? Neçə kilogram azaldı? Nə qədər itdi? 0 tam onda 4 kilogramı azaldı. Deməli, 0 tam onda 4 kilogram azalar. Deməli, bu çalışma 103 idi. İndi keçək növbəti çalışma nömrə 104-ə. Bunları təmizləyim ben. Aha, çalışma nömrə 104. Oxuyuram. A
ədədi B-nin 1%-ni təşkil edir. A ədədinin B-nin 2%-ni təşkil etməsi üçün B-ni necə dəyişmək lazımdır? Deməli, A ədədi B ədədinin 1%-ni təşkil edir. Deməli, A ədədi, uşaqlar, B-nin 1%-ni təşkil edir. B ədədi hər nədirsə, A bərabər olacaq onun 1%-nə, yəni %1 B-yə. Məsələn, B əgər 50-dirsə, A olacaq 50-nin 1%-i, yəni 50 vurulsun %1, o da bərabərdir 2-də 1. A 50-dirsə, B olacaq 2-də 1, məsəl üçün deyirəm. Deməli, A ədədi B-nin 1%-ni təşkil edirsə, deməli, A bərabərdir %1 B-yə. Sonra, A ədədinin B-nin 2%-ni təşkil etməsi üçün B-ni necə dəyişdirmək lazımdır? Deməli, A bərabərdir, deyək ki, A B-nin 2%-ni təşkil etsin. Yəni, A bərabərdir %2 B olsun. Uşaqlar, biz B-ni dəyişdirməliyik. Aydındır ki, A həm %1 B-yə, həm də %2 B-yə bərabər ola bilməz. Buradan deyək ki, B-ni dəyişdir. Bu dəyişəcək, başqa B olacaq. Amma A-lar olduğu kimi qalacaq. A-ya deyir, dəymə, amma B-ni dəyişdir. Dəyişdir ki, A B-nin 2%-ni təşkil etsin. Sonrakı B-yə, məsələn, B əvvəlcə, əvvəlki olsun B, sonra dəyişən olsun... Dəyişən olsun, nə olsun? Dəyişən olsun 5-tirix. Biz artıq bunu dəyişdirdik. Deməli, 5-tirix. Deməli, A əvvəlcə B-nin 100%-ni, daha doğrusu 1%-ni təşkil edirdi. Sonra isə biz B-ni dəyişdirdik və onun 2%-ni təşkil elədi. İndi gəlin biz tapaq görək ki, B-ni necə dəyişdirmişik? Artırmışıq, azaltmışıq, artırmışıqsa nə qədər artırmışıq, azaltmışıqsa nə qədər azaltmışıq? Gəlin bunu tapaq. Biz bilirik ki, bu A-lar eynidir. Əgər A-lar bir-birinə bərabərdirsə, A-nın əvəzinə bunu və bunu yaza bilərəm. A-nın əvəzinə əvvəlcə yazıram %1 B bərabərdir. Sonraki A-nın da yerinə yazıram %2 B. 5-tirix. Deməli, buradan yüzlər ixtisar gedəcək. Qalacaq B bərabərdir. 2 vurulsun 5-tirix. İndi gəlin buradan 5-tirixi tapaq. Çünki bizə 5-tirix lazımdır. 5-tirix bərabərdir. Vuruq-vuruq hasil. Vuruqlardan birini tapanda hasili bölmək lazımdır digər vuruğa. Deməli, uşaqlar, baxın. B-ni neyiniyib? 5-tirix. Bərabərdir nəyə? B bölünsün 2-yə. Deməli, biz B-ni neynəmişik? 2-yə bölmüşüksə, B-ni 2 dəfə azaltmışıq. 2 dəfə azaltmışıq. Deməli, uşaqlar, çalışma 104 bu qədər. Gəlin lövhəni təmizləyim. Keçək növbəti çalışma nömrə hansı gəlir? 105-i yazmağa. Deməli, yazıram çalışma nömrə 105. Oxuyuram. Malın qiymətini əvvəlcə 30% bahalaşdırıb, daha sonra 15% ucuzlaşdırdılar. Malın qiyməti əvvəlki qiyməti neçə faizini təşkil etdi? Deməli, malın qiyməti əvvəlcə neçə faiz? Nə imiş? Tutaq ki, malın qiymətini deyək X idi. Malın qiyməti X idi. Onun qiymətini 30% bahalaşdırdılar. Uşaqlar, malın əvvəlki qiyməti 100% idi. 30% bahalaşdırandan sonra neçə faiz olacaq? 30% bahalaşandan sonra 100 üstə gəlinsin 30. Axı, bahalaşıb, artıb, olacaq 130%. Deməli, malın qiyməti əvvəlcə X idisə, sonra bahalaşdıb, oldu 130%. Yəni x-in 130%-i. X-in 130%-ini də tapanda x-i vururuq. 130-a bölürük 100-ə. Bu nəyə bərabərdir? 1.3 x-a. 1.3 x-a. Sonra 15% ucuzlaşdırdılar. Uşaqlar, sonra qiymət nə oldu? 30% bahalaşandan sonra qiymət nə oldu? Bu. 1.3 x oldu. 1.3 x 100%-dir. Ümumilikdə 100%-dir. Amma malın qiymətini 15% ucuzlaşdırdılar. 15% ucuzlaşdırdılar. Yəni, neçə oldu?
Yüzden çıkaram 15'i. Bunu mən tapacağım. Burada hər hansısa bir ədəddir. Bunu mən tapacağım buradakını. Burada nə olacaq? Burada olacaq 85%. Deməli, mən bunu tapmağım üçün, buradakını tapmağım üçün nə etməliyəm? 1,3x-i vurmalıyam 85%-ə, 85-ə bölməliyəm 100-ə. Deməli, bu nə olacaq? 85-ə vurub 100-ə böləndə eləyəcək 1,3x vurulsun 0,85. Deməli, bu nə oldu uşaqlar? Bu sonraki qiymət oldu. Gəlin lövhəni, artıqları, lövhədəki artıqları silim, yazım. Deməli, bu əvvəlki qiymət idi. Bu 30% bahalaşandan sonraki qiymətdir. İndi yazacağım qiymət hansıydı? Biz hansını tapdıq? Deməli, 1,3x vurulsun 0,85. O da bərabərdir. 1,105x. Bu da alınan qiymətin 15% ucuzlaşmasından sonra alınan ədəddir. İndi deyir ki, malın qiyməti əvvəlki qiymətin neçə faizini təşkil edir? Əvvəlki qiymət nə idi? X idi. Əvvəlki qiymətimiz X idi. X 100% idi, əvvəlki qiymət idi. Sonraki qiymət nə oldu? 1,105x oldu. Sonraki qiymət də bu oldu. Sonraki qiymətin neçə faiz olmasını tapmağım üçün nə edəcəm? Baxın, buradakı ədədi tapmaq üçün nə edəcəm? Bunu vuracağım buna, böləcəm buna. Gəlin tapaq. Bu nəyə bərabərdir dedik? Çarpaz vururuq. Baxın, deməli, 1,105x-ı vuracağım 100-ə, böləcəm nəyə? X-a. X-lar ixtisar gedəcək, qalacaq 110,5. Deməli, 110,5% olub. Deməli, uşaqlar, məsələni yuxarı eləyim. Malın qiyməti, əvvəlki qiyməti neçə faizini təşkil etdi? 110,5. Yəni 10,5% artıb. Qiymət 10,5% artıb. Nə edirik? İndi gəlin keçək növbəti çalışma nömrə 106-nı yazmağa. Aha, bunu da təmizləyim, keçim növbətisinə. Hansı gəlir? Çalışma nömrə 106. Oxuyuram. Səbinə xala bazardan kiloqramı 5 manata olan şabalıd aldı. Bazarın digər yerində eyni şabalıdın kiloqramının 4 manat, başqa bir yerdə isə 6 manat olduğunu müşahidə etdi. Sizcə Səbinə xala digər qiymətlərlə müqayisədə nə qədər ziyan və ya xeyir etmişdi? Deməli, Səbinə xala şabalıd alır. Neçəyə alır kiloqramını? 5 manata alır. Sonra gedir bazarın başqa yerlərinə, fırlanır, görür ki, şabalıdın kiloqramı 4 manatdır. Digər yerində isə baxır, görür ki, 6 manatdır. Sonra soruşur ki, Səbinə xala digər qiymətlərlə müqayisədə nə qədər xeyir və yaxud da ziyan etmişdi. Deməli, bu 5 manata alıb. Gedir, görür, digər tərəfdə 4 manatdır. 4 manat 5 manatdan azdı, çoxdu, azdı da. Əgər 4 manata alsaydı, ucuz başa gələcəkdi. Deməli, 4 manata nisbətən 1 manat ziyana düşüb Səbinə xala. 1 manat ziyana düşüb. Gəlin, bu 1 manatın 5 manatın neçə faizini təşkil etdiyini tapaq. Deməli, 1 manatın 5 manatın neçə faizini təşkil etdiyini tapmağım üçün nə edəcəm? 1-i böləcəm 5-ə, vuracam 100-ə. Bərabərdir 20%. Deməli, Səbinə xala 4 manatlıq şabalda nisbətən nəzərən 20% ziyana düşüb.
Gəlin növbətisinə baxaq. Növbəti hansıydı? Növbəti yerdə gedib görüb kilogram neçəyədir? Şabaldın kilogram neçəyədir? 6 manata. 6 manatdırsa, aydındır ki, 6 çıxılsın. 5 bərabərdir 1 manat. Deməli, 6 manata nisbətən, bircə dəqiqə bunu düzəldim uşaqlar. Yəni, 6 manata nisbətən Səbinə xala xeyir eləyib. Yəni, belə deyim də, ucuz alıb. Yəni, 1 manat xeyir edib. Yazıram buradan xeyir. Deməli, bu 5 manatın neçə faizini təşkil edir? Necə taparam? 1-i bölərəm 5-ə, vuraram 100%-ə. Bərabərdir, aydındır yenə də. 20% edəcək, amma bu dəfə xeyir. Deməli, Səbinə xala 20% ziyana düşüb, 20% də xeyirə düşüb. 4 manata nisbətən 20% ziyana düşüb, 6 manata nisbətən isə 20% xeyirə düşüb. İndi gəlin keçək növbəti çalışma nömrə 107-ni yazmağa. Aha, çalışma nömrə 107. Usta və köməkçisi evin təmiri üçün 2400 manat əmək haqqı aldılar. Onlar pulu 2-nin 1-ə nisbətində böldülər. Hər kəsə neçə manat düşdü? Baxın, uşaqlar, burada tam sizə modeli kimi də göstəriblər. Usta budur, usta budur, köməkçisi budur. Ustaya 2 hissə düşüb, köməkçiyə 1 hissə düşüb. Ümumi neçə manat pul alıblar? Ümumi 2400 manat pul alıblar. Onun 2 hissəsi ustaya, 1 hissəsi köməkçiyə düşüb. Nə edəcəm? Buna 2x deyirik, buna 1x deyirik. Deməli, usta 2x qədər 2x manat pul alıb, köməkçi isə 1x qədər, yəni x qədər, x manat pul alıb. Ümumi bunların aldıqları pulların cəmi nə qədərdir? 2x üstə gəlsin, x, hamısı bir yerdə 2400 manatdır. 2 dənə x-in üstünə 1 dənə x gələn cavab eləyəcək 3 dənə x, bərabərdir 2400-ə. Buradan x-i tapanda, yəni vuruq-vuruq hasil, tapıram 2400 bölünsün 3, x bərabərdir 800. Deməli, x hansıydı? Köməkçi. Köməkçi 800 manat alıb. Bəs usta? Usta isə 2 vurulsun 2x. Yəni 2 vurulsun 800. Nə qədər eləyir? 1600 manat. Deməli, 1600 manat usta pul alıb. 2400 manatın 1600-ünü usta götürüb, 800-ünü köməkçi götürüb. Keçək növbətisinə 108-ə. Deməli, çalışma nömrə 108. Oxuyuram. İki operator 120 səhifəlik əlyazmanı öz aralarında 5-in 3-ə nisbətində böldülər. Hər operatora neçə səhifə əlyazma düşdü? Deməli, iki operatordur. Bu birinci operator olsun, bu ikinci operator olsun. Onlar əlyazmanı öz aralarında bölüşdürürlər. Hər ikisinə nə qədər əlyazma düşür? İkisi bir yerdə 120 səhifədir. İki operator öz aralarında necə bölüşdürüblər? 5-in 3-ə. Deməli, biri 5x-dır, digəri 3x-dır. Deməli, bu olacaq 5x, bu da olacaq 3x. Cəmi nə qədədir? 120-dir. Gəlin tapaq. Deməli, 5x üstə gəlsin. 3x bərabərdir 120. 8x bərabərdir 120. X bərabərdir 120-ni 8-ə böləndə 1 dəfə, 40-ın içində 5 dəfə. Necə tapdım? Baxın, vuruq, vuruq, hasil. Bunların arasında vurma var. 120-ni bölürəm 8-ə, cavab eləyir 15. Deməli, uşaqlar, mən x-i tapdım. Birinci operator
Birinci operatora neçə səhifə düşmüşdü? 5 vurulsun x qədər. İkinci operatora da 3 vurulsun x qədər düşüb. Deməli, mən birinci operatoru necə tapacağım? 5-i vuracağım x-a, yəni 15-ə. Neçə eləyəcək? 75. Deməli, birinci operatora 75 səhifə düşüb. 120-nin 75-i. Birinci operatora düşüb, ikinci operatora da 3 vurulsun x, yəni 15, o da bərabərdir 45. Deməli, 120 səhifəli əl yazmanın 75-i birinciyə düşüb, 45-i ikinciyə düşüb. İndi keçək 109-u da yazaq. Deməli, çalışma nömrə 109. Riyaziyyat dərsliyində cəbir və həndəsəyə aid tapşırıqlar 3-ün 2-yə nisbətində verilmişdi. Dərslikdə cəmi 1200 tapşırıq olduğunu nəzərə alsaq, cəbir və həndəsənin hər birinə aid neçə tapşırıq olduğunu müəyyən edin. Deməli, cəbirdir, bir də həndəsədir. Riyaziyyat dərsliyində cəbir və həndəsəyə aid tapşırıqlar 2-nin 3-ə nisbətindədir. Cəbir və həndəsəyə aid tapşırıqlar 3-ün 2-yə nisbətində. Deməli, cəbir 3x-dır. Çünki birinci cəbir, ikinci həndəsə yazılıb. Deməli, cəbir 3x-dır. Həndəsə 2x-dır. Yazıram, cəbir 3x, həndəsə 2x-dır. Tapşırıqların sayı. Dərslikdə ümumi 1200 tapşırıq var. Hamısının bir yerdə cəmi 1200-dür. Cəbir və həndəsənin hər birinə aid neçə tapşırıq olduğunu təyin edin. Deməli, mən 3x-i tapsam, 3-ü x-a vuracağım, cəbiri tapacağım, 2-ni x-a vuracağım, həndəsəni tapacağım. Necə tapıram x-i? Bunların cəmindən. 3x üstə gəlinsin, 2x bərabərdir 1200-ə. 3 dənə x-lə 2 dənə x-i toplayanda eləyəcək 5 dənə x bərabərdir 1200-ə. Buradan x-i tapaq. Bu vurmadı. 1200-ü bölək 5-ə. Cavab eləyəcək 2. Deməli, 240. Deməli, mən x-i tapdım. X 240-dır. Deməli, mən cəbri tapa bilərəm. Cəbir nədir? 3 vurulsun x. Yəni, 3 vurulsun x-in qiyməti nədir? 240-dır. 3 vurulsun 240. Cavab eləyəcək 720. Cəbirdə deməli. Riyaziyyat dərsliyinin 720 tapşırığı cəbrə düşür. Həndəsədə isə 2 vurulsun 2, yəni 2 vurulsun 240, o da bərabərdir 480. Deməli, riyaziyyat dərsliyinin 480 tapşırığı həndəsənin payına düşür. 720 tapşırığı isə cəbrin payına düşür. Uşaqlar, deməli, 109-cu çalışmada bitdi. Ümumilikdə 194-cü səhifənin izahları bitdi. Hələlik.